Mən ümumiyyətlə hazırlıq illərindən bəri itibarən hansı bir peşəyə yiyələn deyə düşünərkən memar, sonra həkim olmaq istəyirdim, sonra müəllim oldum. Və düşündüyüm kimi gələcəyin ən böyük memarlarından, ən gözəl memarlardan biri də elə müəllimdir, şagirdin gələcəyini inşa edir. Və ən gözəl həkimlərdən biri də elə müəllimdir, sağlam gələcək yetişdirir və müəllim olmağa qərar verdim. Və həmişə istəyirdim ki, ən ucqar kəndə düşüm, orada nə işıq, nə qaz, nə su olsun və həmin kənddə fəaliyyət göstərim. Və elə də oldu, ucqar kəndə düşdüm və orada fəaliyyət göstərməyə başladım. Mən bildiyiniz kimi Lənkəran rayonundan gəlirəm və orada gənclərin şəbəkələşməsi üçün bir məkan çatışmamazlığından əziyyət çəkirik. Çünki bildiyiniz kimi Gənclərin İnkişaf Kariyerə Mərkəzi GİKEM olaraq fəaliyyət göstərir Lənkəranda. Amma ondan başqa gənclərin mütəaliyyəsi üçün bir məkan olaraq biz ora yığışaq, bir təlim, bir layihə həyata keçirək məkan azdır. Mənim öz işlədiyim kənddə, Jidi kəndində əsasən gənclərin mütəaliyyəyə cəlb etmək üçün, gəncləri daha da asitə vaxtlarının səmərəli keçirməsi üçün bir çox layihələrə üzv olmuşam. Bunlardan biri də Kitabları İnkişaf Edək layihəsidir. Layihənin rəhbərlərindən biri də Hökmə xanımdır. Hökmə xanım çox sağ olsun bizə kitablar göndərir və biz şagirdlərlə oturub birlikdə asitə vaxtlarımızı dəyərləndirib kitab oxuyuruq. Hətta kitablarımızı götürüb kəndimizə yerləşən qoca yaşlıların evinə üz tutub, onlar da birlikdə, onlar üçün şagirdlərim kitab oxuyur, onlara mütaliə edirik.